Salam dostlar, bugün oktyabr ayının 2-si 2019-cu il, artıq DV Lottery 2020 qeydiyyatı başlayıb. Qeydiyyatı əsasən bir neçə həftə bundan əvvəl sizə video çəkmişdim, hansı ki Green Card qeydiyyatı qaydalarında yeniliklər olmuşdu və 2 həftə əvvəl yeni qaydalar da təyin olundu, 2-3 həftə əvvəl yeni qaydalar da təyin olundu, hansı ki burada bu qaydalara əsasən Green Card qeydiyyatı olunan hər kəsə xarici pasportu olması vacibdir. Bu xarici pasport məlumatlarını nəyə görə istədiklərini belə sadə dildə desək, sizin Amerikaya da çox güman ki, hansı əlaqələriniz olub olmamasını yoxlayacaqlar. Ümumiyyətlə, mən sizə bir şey deyim. Mən Green Card qeydiyyatı loteriyadır deyilir, amma mən ona bir o qədər də inanmıram. Nəyə görə loteriya? Çünki siz üzv olursunuz, ümumiyyətlə Amerikada deyilir ki, loteriyadır. Amma məncə orada müəyyən filtrləmələr var, hansı ki müəyyən filtrləmələr var. Yəni bu filtrləmələrə education, yəni təhsil falan aid deyil, amma yaş limiti olduğuna inanıram. Ancaq indi isə Amerika ilə pasporta görə nə kimi yeniliklər var, yəni nə kimi filtrləmələr olur desəniz, mən düşünürəm ki, yəni Amerikaya gəlib getməyinizi yoxlayacaqlar, Amerika ilə münasibətinizi yoxlayacaqlar ona əsasən. Yəni bu pasporta, başdan deyim, pasporta heç bir, yəni Azərbaycanla əlaqəli heç bir şeyinizi yoxlaya bilməz Amerika. Yəni Amerika gömrüyü sizin Azərbaycan pasportu ilə Azərbaycanda nə etdiyinizi, Azərbaycandan sizin məsəl üçün kreditli olub olmamağınızı ölkədən çıxarkən bu şeyləri yoxlaya bilmirlər, yəni nəzərinizdə qalsın. Ancaq Amerika ilə, Amerika gömrüyündən nə vaxt keçmişsiniz, necə keçmişsiniz, haradan keçmişsiniz, onu yoxlaya bilərlər, başqa heç kimi yoxlaya bilməzlər. Pasport qeydiyyatlarında, ümumiyyətlə Green Card qeydiyyatı üçün əsas vacib şeylərdən biri, əvvəl ki videolarımı əsasən bilərsiniz yəqin ki, atestatın olmasıdır. Atestat mütləqdir. Hansı ki, yəni 11 illik şəhadətnamə və ya texnikon və ya kolleci bitirməlisiniz. Yəni atestatı olanlar ora high school degree, yəni 11 illik plus 2 ildə, yəni 9 ildən 3 ildə kolleci oxuyanlar ora vocational school yaza bilərlər. Sonra yəni high school yazsanız daha yaxşıdır. Zaten yəni Green Card qalibi olsanız sizdən high school degree tələb olunur və bunu da siz high school degree diplomasını nazirlikdən alacaqsınız. Hansı ki kollec diplomunu göstərib high school degree kağızı alırsınız. Yəni nəticə olaraq high schooldur. Universitet olanlar da yəni yaza bilərlər. Ən yüksək təhsilinizi yaza bilərsiniz. Və hal-hazırdakı şərtə əsasən də xarici pasportun olması vacibdir sizə və ailə üzvlərinə. Məsləhət görürəm ki, Azərbaycanda artıq 3 gün ərzində bildiyim qədərilə xarici pasport hazırlanır. Məsləhət görürəm ki, bəlkə də bir günə də hazırlanır, bilmirəm. Nəsə, yəni, vaxtında pasportunuzu alıb, əgər Amerikaya gəlmək istəyirsinizsə, Green Card-da başvurub qalib olmaq fikriniz varsa, yəni ciddi fikriniz varsa, məncə, xarici pasport almaq olar. Bir də Amerikaya, yəni bu xarici pasportun olmasının şansınız daha çoxalır. Çünki hər adam xarici pasport ala bilməyəcək. Yəni hər adamın xarici pasportu yoxdur. Çox adam yəni bu işə səhlənkarlıqla yanaşacaq. Bu da o deməkdir ki, sizin qeydiyyatınız, yəni qeydiyyatdan keçənlər azalır. Yəni istər istəməz azalacaq. Mən yəni əminəm ki, çox bizim Azərbaycanın ümumiyyətlə çox adam da var, o əşi, onsuz da udan deyiləm psixologiyası ilə pasport da almayacaqlar, əşi ona görə almayın deyə. Nəsə, yəni inanın ki, yəni sizin şansınız daha əvvəlki illərə baxanda daha çox olacaq. Və Green Card qeydiyyatı pulsuzdur. Bu arada işlə bağlı başqa şəhərə gəlmişəm, ona görə biraz narahat çəkirəm videonu. Yəni mühit də video üçün əlverişli deyil, amma əlimdən gələni eləməyə çalışıram. Green Card qeydiyyatı tamamilə pulsuzdur. Linki aşağıda açıqlama bölümündə yazacağam, baxarsınız. Tamamilə pulsuz qeydiyyat edirsiniz, heç kim sizdən əlavə ödəniş eləmir. Yəni ödənişlər zaten yəni o konsulluq səfirlik xərcləri falan, onlar
hardan da qeyd etdin ki, siz onları verməlisiniz. Yəni, başqa saytlardan qeyd etdin keçməməyinizi məsləhət görürəm. Yəni, bir mənalı olaraq keçməməyinizi məsləhət görürəm. Çünki bunlar sizə baş ağrısı olacaq. Özünüz qeyd etdin keçib, özünüz green card qalibi olsanız, məncə daha yaxşı olar. Yəni, yenə də özünüz bilərsiniz. Video, nümunə video çəkəcəm indi, bu videonun arxasına qoyacam, baxarsınız, yəni, İngilizləri bilməyənlər, zəif bilənlər üçün nümunə Green Card qeydiyyatı videosu çəkəcəm, hansı ki yenilənmiş 2019-cu ilin qeydiyyatı ilə. Belə. İlk öncə rəsmi saytımızı açırıq, devilatory.state.gov. Qeydiyyat artıq başlayıb, qeydiyyat oktyabrın 2-si saat 12 Eastern Time, yəni New York vaxtı ilə və noyabrın 5-i yenə də eyni vaxtla qeydiyyat bitəcək. Oktyabrın 2-sindən noyabrın 5-inə kimi qeydiyyat var. 3 dənə bölmə var, hansı ki birinci burada da yazıldığı kimi yazır ki, instruction oxuyun. Instruction həm ingilis, həm türk, gürcü bəzi dillərdə var. Yəni, türk dilində tapa bilərsiniz, bizə yaxın olan dil, rus dilində də var. Sonra photo example var, hansı ki şəkli kəsmək üçündür. Photo example-ı məndə MacBook olduğuna görə girib dəyişə bilmirəm, amma Windows-dan girənlər istifadə edə bilərlər. Və burada da begin entry, yəni ki, qeydiyyatda başladı. Aşağıdakı bölüm isə check statusda, hansı ki, bundan əvvəlki Green Card qeydiyyatının nəticələrini yoxlamaq üçündür. 2020-ci ilin qeydiyyat nəticələrini. İlk öncə girək. Entry edə 2021 qeydiyyatına. Burada security code deyirlər, hansı ki robot deyilsən deyə sübut edirsən. Yazdıq. Yəni qeydiyyata başladıq artıq. Və mən hər ehtimala qarşı yəni ailəli adam kimi qeydiyyatdan keçirəcəm. Məsəl üçün nümunə Abbasov belə deyirəm. Burada da biz yəni birinci bölmə family name, yəni yox, səhv oldu. Diqqətlə oxumadım. Burada last name, family name, hansı ki sizin soyadınızdır. İndi oxudum, üzr istəyirəm. Soyadınızı yazaq, məsəl üçün, Aliyev, məsəl üçün. First name, yəni adınız, nə bilim, Abbas yazaq, bayaq yazmışdıq. Burada adınızdır, yəni first name, adınız, last name, family name, soyadınızdır. Burada middle name, Azərbaycanda middle name istifadə olmadığına görə middle name-i boş qoyursunuz. Əgər istifadə edən varsa, varadısa kimisə middle name-i qoya bilər oraya. Və burada cins seçirik, male və ya female. Mən male seçirəm. Sonra burada doğum tarixi seçirsiniz. Məsəl üçün 28 mas, aydır birincisi. Məsəl üçün Amerika qaydalarına əsasən birinci ay gəlir. 10. 10-cu ay, oktyabr, məsəl üçün 10-u, bugün ayın 2-sidir də. Yəni, bu günü seçməyə ehtiyac yoxdur, 19, məsəl üçün, gün. Və il 1975 yazıram, məsəl üçün. Normal, doğum tarixinizi seçirsiniz bu 3-cü bölmədə. 4-cü bölmədə hansı şəhərdə doğulduğunuzu yazırsınız ki, doğulduğunuz şəhər. Məsəl üçün, Bakı yazıram, ya da ki, Gəncə, Bakı yazıram elə. Bir də qarışıqlıq olmasın. Baku yazdıq. Əgər bilmirsinizsə doğum tarixi, doğulduğunuz şəhəri unknown yazırsınız. Yəni buna quş qoyursunuz, amma ehtiyac yoxdur. Mən Baku yazdım. Və hansı ölkədə doğulmuşsunuz, onu seçirsiniz. Azərbaycan seçək, qarışıqlıq olmasın. Başqa ölkədə doğulan, Rusiyada doğulan, Rusiyada yazılsın. Yəni kim orada doğulubsa onu yazsın. Burada ehtiyac yoxdur buna dəyməyə, yəni doğulduğun ölkə ilə eynidirsə buna ehtiyac yoxdur. Əgər yox, fərqlidirsə, məsəl üçün, siz Bakıda doğulmuşsunuz, Azərbaycanda doğulmamışsınız, Rusiyada doğulmuşsunuz, buradan həmin ölkəni seçirsiniz, məsəl üçün, Avstraliyada doğulmuşsunuz, buradan seçirsiniz. Eyni yazaq Azərbaycan vətəndaşları üçün edirəm. Burada 7-ci bölmə gördüyümüz kimi
Pasport məlumatlarıdır, hansı ki pasport məlumatları yeni qaydalara əsasəndir. Burada da yenə eyni qaydada pasportda olan birinci bölmədə, A bölümündə ilk öncə sizin adınızı soruşur, soyadınızı soruşur. Bayaq yazmışdım deyəsən, Aliyev. Burada da Abbas yazmışdım, nə yazmışdım? Abbas yazmışam. Abbas. Middle name də yoxdur bizdə, olan yaza bilər. Pasport nömrəsi, məsəl üçün yazıram P. 11 belə bir şey yazıram. Qarışıqlı şey, yəni kiminsə pasport nömrəsi olmaz yəqin ki, P ilə artıq pasportlar yoxdur. Pasportun son, yəni pasport nömrəsini yazdıqdan sonra bura bu aşağıdakı bölmə pasportun son istifadə tarixidir. Hansı ki, burada expiration date, yəni nə Azərbaycanda da görürsünüz yəqin ki, pasportun üstünə baxanda expiration date. Orada məsəl üçün yazılıb ki, may ayının nə bilim 19-u 2025-də, nə bilim 2030-da vaxtı bitəcək. 2025-də vaxtı bitəcək belə deyə çox uzun olmasın. 2025 may ayının 19-u sizin pasportunuzun vaxtı bitəcək. Hansı ölkədən pasport almışsınız? Yəni burada verilən pasportu verən ölkə Azərbaycan seçirsiniz. Hə, pasport burada B bölümündə yazır ki, şey pasport şeyi vermək istəmirəm də. Yəni pasport məlumatları nəyə görə müəyyən səbəbləri göstərir. Yəni komünist kontrol, nə bilim, şey şəhər, yəni kontrola görə və ya digər məlumatlara görə vermək istəmir. Burada da aşağıda görürsüz, yəni dövlət işçiləri falan istəməyə bilər də vermək. Ona görə burada açıqlayırsınız. Burada da yazılıb ki, yəni bu başa düşürəm ki, mən disqualifiyə ola bilərəm də green card qeydiyyatı üçün. Görürsünüz, burada disqualifiyə from the diversity visa. Burada yazılıb o, yəni pasportu məlumat əlavə eləməyən green card qeydiyyatından disqualifiyə ola bilər. Ona görə ehtiyatlı olun və pasport məlumatlarını daxil edin. Və şəkil bölümünə gəldik, 8-ci bölüm şəkil bölümüdür. Burada bilmədən əlavə elədim. Hə, test foto yükləmişdim. Test fotonu yükləyirsiniz, 600-ün 600-ü olmalı şəkil. Şəkli Google-dan indirmişəm. 600-ün 600-ü olmalıdır şəkil. Mailing adres. Azərbaycanda mailing adres istifadə olunmadığına görə yaza, yəni option oldu zaten burada, görürsünüz. Yəni yaza da bilərsiniz, yazmaya da bilərsiniz. Amma yazın. Məsəl üçün 88 nə bilim Abbasov. Abbasdan tutmuşam. Əli A. Bağırov deyək də. Street, yəni ev nömrəsi, ev nömrəniz varsa, məsəl üçün 1 yazaq, ev nömrəsi, şəhər Baku, discreet, bizdə yoxdur, hə, yox, ölkədir bu, country, Azərbaycan. Yəni adresinizi yaza da bilərsiniz, yəni o mühüm deyil ki, öz adresiniz olsun, buna o qədər də ehtiyac yoxdur. Məsəl üçün 10.05 yazdım. Ölkəni də, ölkə burada seçiriksə, bu nədir bəs? Bunu silim burdan. Ölkəni seçək. Nəsə səhvlik olsa, mən də bugün birinci də qeydiyyatdan keçirəm. Yenidən aşıqqanı baxıb, sizlə bərabər video çəkə-çəkə elə aşıqqaya baxıb elə yoxlamaq istəyirəm. Hal-hazırda yaşadığınız ölkə, hansı ölkədə yaşayırsınızsa, Azərbaycanda, Türkiyədə, Rusiyada, Amerikada, hansını, harada yaşayırsınızsa, onu seçirsiniz. Azərbaycanda yaşayırıq deyə Azərbaycanı seçirik. Telefon nömrəsi, optional bölümü, yəni məcbur deyil. Telefon nömrəsi istəyir, yazmağa ehtiyac yoxdur. E-mail adresini istəyir 12-ci bölümdə. E-mail adresi lazımdır. Məsəl üçün yazaq ki, Abbas idi də bayaq, Abbas at, nə bilim, yah. Yaho yazmıram da, belə yazıram, .com. Elə bunu da kopyalayım. Ha, bunu olmuş, kopyalamaq. Abbas, evet, Abbasdan tutmuşuq. Yah, 3 dənə o, 2 dənə o, .com. E-mail adresimizi yazdıqdan sonra deyir ki, ən yüksək, highest level of education, yəni həyatındakı belə deyək də ən yüksək təhsilin, yəni
orta təhsil, ali təhsil bu burdan əsas high school degree mütləq lazımdır və burdan yuxarı bunlar burdan başlayır bizim təhsilimiz. Burdan sonrakılar bizə lazım olar, hansını istəyirsinizsə. Yəni high school degree o orta məktəb bitirənlərdir, vocational technikum kollec bitirənlərdir. Universitet kursları Azərbaycanda o qədər də yoxdur. Yəni ikinci, üçüncü kursdan universiteti tərk edənlər yoxdur da. Amma oxuyursunuzsə hal-hazırda seçə bilərsiniz. Universitet degree, yəni şey almışsınızsa, diploma almışsınızsa, bunlar da master degree-dir, doktorantura degree-dir. Mən seçirəm məsəl üçün, mən universitet degree seçirəm, universitet bitirdiyim üçün. What's your current marital status? Burdan, yəni hal-hazırda evli olub olmamağınızı soruşur. Evlənməmisiniz və ya married but suppose not. Evlisiniz amma evlisiniz amma yoldaşınız Amerika vətəndaşı deyil. Evlisiniz amma yoldaşınız Amerika vətəndaşıdır. Sonra və ya yəni Amerika vətəndaşlığı ala bilər. Sonra divorce boşanmışsınız. We wouldn't bilmirəm nə dəsində. Legally separated ayrı yaşayırsınız. Yəni amma boşanmamısınız da belə deyək. Married seçin. Married hansıdır bu. Amma yoldaşınız Amerika vətəndaşı deyil. Burada görürsünüz burada not US citizen. Seçirik ki yoldaşınızın məlumatlarını istəsin və uşaq məlumatları istəyəcək. Bir dənə də uşaq əlavə edeyim ki, görək uşağın pasportunu istəyir ya yox. Hə, gələ açılmadı sayt. Ayda, təzədən. Yenidən qeydiyyata başladım. Yəni, eyni şeyləri təzədən yazdım. Aşıbqa verdi. Görək nə olur. Yenə də aşıbqa verir. İkinci səhifəyə keçmir. Bu, adətən çox yüklənmə zamanı olur. Bir dənə də baxaq. Hə, girdi, at least. Görək nəyi səhv yazmışıq. Bir dənə baxaq. Adres, hə, bunu istəyir. Bunları kopyalayıb buradan yazaq. Discrete, hə. Bunu da yazıram ki, məsəl üçün, Nərimanov. Burada görürsünüz, aşıbqa verdi. Hansı aşıbqadır deyə, burada da altında da yazdı. Hə, bugün hansı ölkədə yaşayırsınız, bunu da, bu tələsik ikinci dəfə doldurduğum üçün tez-tez doldurdum ki, ikinci səhifəyə keçib video çəkə bilim deyə, ona görə bunları yazmaq yadımdan çıxıb. İndi yoldaşınızın məlumatlarını istəyir və yoldaşınızın məlumatlarında da xarici pasport ehtiyac yoxdur. Görürəm ki, yoldaş məlumatlarında xarici pasport yoxdur və uşağın da xarici pasportuna ehtiyac yoxdur. Bu şeydə bildik ki, ehtiyac yoxdur. Gəl bir dənə nümunə ad yazaq. Məsəl üçün, familiya elə eyni olsun, Aliyev. Yoldaşının adı Mary yazaq. Mary. No middle name. Doğum tarixi də 24, aydır bu. İkisi 29, 1976 yazaq. Uyğun gəlsin. Yoldaşı qadın. Hansı şəhərdə nəyir? Born. Doğulub hansı şəhərdə? Yenə Baku yazıram. Çox uzatmayım. Sizin də başınızı ağrıtmayım. Azərbaycan yazırıq. Və şəkil də eyni şəkildə əlavə edirəm. Geçsin. Amma siz çalışın son 6 ay ərzində çəkilmiş şəkil əlavə edin. Zaten sistem onu bilmir, amma sonra problem olmasın. Vaxtında bir dənə şəkil çəkmək çox asan bir şeydir. Uşağın adı yenə də soyadı. Burada soyadı Aliyeva yazaq da, güya Azərbaycan sayağı. Uşağın soyadı Aliyev, məsəl üçün. First name-i, məsəl üçün, nə deyək? John yazaq. John. No middle name. Uşağın soyadı yoxdur. Birth date. Doğum tarixi. Yenə də buna da bir şey yazaq. 10-cu ayın. Bu birincisi görürsünüz mansur aydı, gündü və ildi. 10-cu ayın ikinci günü. Uşağın da tarixi 1997 olsun məsəl üçün. 71-97 uyğun gəlir. Uşaq da məsəl üçün female-dir deyək, qadındır. Doğulduğu şəhər Baku.
ölkə də Azərbaycan seçilir yenə də. Və uşağa da bir dənə şəkil, həmin şəkili əlavə edirik. Continue edirik. Geri qayda təzdən edirik. Olmur, bir daha. Bir daha. Axşama kimi deyirsən belə eləyəcək. Go back birinci part olmur. Nəsə problem var. Oldu. Nəyin problemi var? Ali Ömər, nəyisə səhv yazmışıq. Şəkil, you must enter 15 uşağı nə? Hə, 98 ilə 2019 arası olmalıdır uşaq. Hə, çünki 21 yaşdan yuxarı ola bilməz uşaq. 99 yazıram ki, uşağa problem yaranmasın. Məlumatları yoxla deyir, yəni ki, düzgün olub-olmamasını bir-bir yoxluyursunuz burdan. Yəni, bir-bir öz məlumatlarınızı, pasport məlumatlarını, pasport nömrəsini, hər bir şeyi yoxluyursunuz. Adres ehtiyacı yoxdur, yenə deyirəm. Amma var, məcburdur yazmaq. Amma yəni o fərqi yoxdur da, adres haranı yazırsınız yazın, heç bir fərqi yoxdur yəni. Telefon nömrəsi yazmamışam, e-mail adresi yazdıq, university degree təhsil haqqında məlumatlar soruşdu, evli olub-olmamasını soruşdu, yoldaşın məlumatları buradadır. Bütün məlumatları yoxluyursunuz, bir və bir yoxlayın ki, sonra problem olmasın, yanlış məlumat qəti şəkildə verməyin, boşanmışsınızsa boşanmışsınız, evlisinizsə evlisiniz, uşağınız varsa uşağı gizlətməyin, hər bir şeyi düzgün məlumat verin və submit eləyə görə nə göstərir. Submit elədik və sizə belə bir şey verir. Kimdirsə Aliyev Abbas signature və sizə lazım olan şey bu səhifənin şəklini çəkin saxlayın. Ümumiyyətlə bu məlumatlar sizə həm lazımdır. 2020-ci ilin may ayının 5-ində görürsünüz, bax burada yazıb may ayının 5-indən sentyabrın 21-inə qədər 1 il ərzində, 1 il 3 ay ərzində yoxlaya bilərsiniz. 1 il 4 ay görürsünüz, enter and check status. Bu məlumatlar lazımdır. Əsas məlumat budur, 2021 və burada olan məlumatlar sizə lazımdır. Çünki sizin nəticəni bilmək üçün doğum tarixi və soyad soruşacaqlar nəticəni bilmək üçün. Bu qədər, qeydiyyatı başvurduq, qeydiyyatdan keçdik və sizə lazım olan bu səhifəni qəti şəkildə unutmayın. Print eləyə bilərsiniz, buradan printer seçib print eləyə bilərsiniz və ya şəklini çəkib saxlaya bilərsiniz, necə ürəyiniz istəyir saxlayın. Çox sağ olun videonu izlədiyiniz üçün, əgər bəyəndinizsə bəyənməyi, yəni yeni videoları görmək istəyirsinizsə bəyənməyi unutmayın. Xoşunuza gəldisə və qohum əqrəbə dost tanışla green card qazanıb Amerikada yaşamaq istəyirsinizsə videonu da dostunuzla tanışınızla paylaşmağı unutmayın. Təşəkkür edirəm, çox sağ olun. Uğurlar.